Alır yarpağını tən orta hissəsindən kəsin və içərisini qaçıb çıxarın. Bu sizin təbii yolla əldə etdiyiniz jelidir. Həmin jelidin isə aşağıdakı xəstəliklərin müalicəsində istifadə edin. Aloe jeli aşağıdakılara səbəb olur. Xarici tətbiq edildikdə dərdişi səpkiləri sağaldır, sanaqları sağaldır. Dəri yanıqlarının sağalmasına yardım edir. Dərdəki qıcıqlamanı və qaşınmaları aradan qaldırır. Dəriyə qulluq edir. Qırışların azalmasına səbəb olur. Yaraların sağalmasını sürətləndirir. Şampuna qatıb saçlar yuyuluqda tökülməsinin qarşısını alır. Üz qırxdıqdan sonra ideal krem rolunu oynayır. Daxilə tətbiq edildikdə immunitet artırır, qanda şəkərinin miqdarını nəzarət edir, həzmin sürətləndirir, bağırsaqlardakı köpük qəbizliyi və koliti aradan qaldırır, mədə yarasını sağaldır, qıcqırma əlamətlərini aradan qaldırır, ürəyin fəaliyyətini yaxşılaşdırır, artrit əlamətlərini azaldır, qanın tərkibini təmizləyir, sidik ifraza sisteminin xəstəliklərinin əlamətlərini azaldır. Diş xəstəliklərinin əzəmətini azaldır. Bu bitkinin vətəni Şimali Afrika sayılır. Onun faydası barədə sirləri isə dünyaya qədim sirlər yayıb. Aloe-dan olan xəstəliklərin müalicəsində və yüzlərlə kosmetik vasitəni hazırlanmasında istifadə edilir.